Avtobuslarda qəzaların əksəriyyəti sürücülərin səbirsizliyindən baş bəli, verir. Bəli, bəli. Orada bir dəqiqə bir-birindən tez çatsın bəli, deyə çox böyük qəzalar baş verir və sanki qəza eləməyənə pis baxırlar sürücülər arasında. Bəli. Nədən belədir? Bilirsiniz, bax, burada da yəni bizim yanaşmalarımızdakı yanlışlıqlar var. Yanlışlıqlar ondan ibarət ki, indiyə qədər avtobuslara, ümumiyyətlə sərnişin daşımalarına o biznes tərəfi önə çəkilib həmişə. Fikir vermişsiniz də, məsələn, deyirlər plan var. Belə özü başa düşəndə sahibkar istəyir çoxlu pul qazansın və ona ciddi nəzarət olmasa, o pul qazanır, nəyin hesabına qazanır, artıq ikinci dərəcəli olur. Həmin o siz deyən kimi. Bəli. Sürücü avtobusu verir, deyir ki, get gündə mənə 150 manat pul gətir. Sürücü də fikirləşir ki, 150 manat gətirməliyəm, bir 50 manat da özüm qazanmalıyam da. Bax, onda həmin problem yaranır. Və burada da paradoks nədir? Dünya ölkələrinə, yol hərəkət təhlükəsi səviyyəsi yüksək olan ölkələr biz baxırıq, orada görürük ki, ictimai nəqliyyat daha populyardır, özü daha təhlükəsizdir. Bax, bu aksiomadır ha. Avtobusla gedirsən, məsələn, Yaponiyada belə bir şey var, daha təhlükəsiz və daha tez, həm də daha ucuz getmək istəyirsənsə avtobusla get. Bəli, çox tez çatmaq istəyirsənsə avtobusla get. Tez, özü də tez çatmaq istəyirsənsə, ucuz getmək istəyirsənsə, təhlükəsiz getmək, 3 dənə kampaniya. Biz o biznes məsələlərinin ikinci planı keçirmək. İndi son vaxtlar bilirsiniz də, məsələn, Bakıda artıq bir xeyli iş görülüb, həmin o kart sistemini keçiddən sonra. Sonra, məsələn, Bakıda görmüşsünüzsə, işlemişsinizsə, GPS sistemi tətbiq edirlər ki, sürücülər sürət rejimini pozmasınlar, sərt manevrə eləməsinlər, düzdür, onu hələ tam reallaşdırmaq olmayıb. Sonra, ən azından bir hələ də 50% avtobuslar var ki, planla işləyirlər. Amma, məsələn, Gəncədə, Sumqayıtda və digər yerlərdə onsuz da yenə də planla işləyirlər. Ona görə də ictimai nəqliyyatda görüləs işlərimiz çoxdur, həddin artıq çoxdur.